Mexaniki kalkulyator və ya hesablama maşını hesabın elementar avtomatik əməliyyatlarını yerinə yetirmək üçün istifadə edilən mexaniki qurğudur. Əksər mexaniki kalkulyatorlar kiçik stolüstü kompüterlərə ölçüdə oxşar idi və elektron kalkulyatorun gəlməsi ilə öz yerini onlara verib. Mexaniki kalkulyator isə 1642-ci ildə Blaise Pascal tərəfindən ixtira olunub. Bu Pascal kalkulyatoru və ya Pascaline adlandırılırdı və 17-ci əsrdə yeganə mexaniki kalkulyator idi. O 3 il səylə və 50 təcrübədən sonra öz kalkulyatorunu ictimaiyyətə təqdim edib. Pascal növbəti 10 il ərzində bu maşınlardan 20 ədəd hazırlayıb. Bu maşın bilavasitə 2 ədədi toplaya və çıxa, o cümlədən təkrar bölə bilirdi. Pascalın ixtira etdiyi maşın dəfələrlə özünü sübut etdi və bu hadisə düz 377 il əvvəl Pascal 19 yaşında olaran baş verdi. O mexaniki iş görmək ideyasını düşündü və bu məqsədlə layihə yaratdı. Pascalın bu ixtirası sonralar bir Çox elmi uğurlara yolaşdı. 1643-cü ildə Raon'dan olan fransız saatsazı Pascal'ın işini eşitdikdən sonra özünün hesablama saatını lahiələşdirməyə başladı. 1659-cu ildə İtalyan Titto Livio Burattini 9 müstəqil təkər ilə və hər bir təkərdə kiçik daşıma təkəri ilə qoşalaşan bir maşın inşa etdi. 1666-cı ildə Samuel Morland pulların məbləğini əlavə etmək üçün nəzərdə tutulan bir maşın ixtira etdi. Bu Burattini-nin maşını ilə çox oxşar idi. Morland da Napier çubuqları əsasında maşın yaratmışdı. 1672-ci ildə Gottfried Leibniz Pascal kalkulyatorunda birbaşa vurmanı əlavə etmək üzərində işləməyə başladı. Buna baxmayaraq o Pascal maşınının üzərində bunu həyata keçirə bilmədi. O tamamilə yeni hesablama maşını yaratdı ki, bu da Stepped Reckoner adlandırıldı. Hərfi tərcümədə addımlı hesablayıcı kimi tərcümə olunur. O Leibniz təkərlərindən istifadə etdi. Leibniz 1694 və 1706-cı illərdə iki addımlı hesablama maşını yaratdı. Yalnız 1694-cü ildə yaradılan maşın 250 il Göttingen Universitetinin çardağında qaldıqdan sonra 19-cu əsrdə yenidən tapıldı lara düzəldildi. 18-ci əsrdə avtomatik vurmanın yerinə yetirən ilk mexaniki kalkulyator yarandı. Bu maşın 1709-cu ildə Giovanni Poleni tərəfindən layihələndirildi və quruldu. O ağacdan hazırlanmışdı və o dövrdə ən uğurlu hesablama maşını hesab olunurdu. Bu əsrdə yaradılan bütün maşınlar üçün bölmə əməliyyatını həyata keçirməyə əlavə operator tələb olunurdu. 100 il sonra 1851-ci ildə istehsal edilən isə Thomas hesablayıcı yeni hesablama qurğusu oldu. Bu ofis mühitində hər gün istifadə edilən kifayət qədər güclü və kifayət qədər etibarlı birinci mexaniki kalkulyator idi. 1887-ci ildə təqdim edilən hesablayıcı maşın hər rəqəm üçün 9 açarın birləyindən ibarət olan klaviaturadan istifadə edən birinci maşını idi. 1902-ci ildən istehsal edilən Altun hesablayıcı maşın isə 10 aparıcı klavyaturaya malik idi. 1937-ci ildə IBM-ə Howard Aiken avtomatik hesablama maşınını təqdim etdi və nəhayət mexaniki kalkulyatorların 120 il ərzində davam edən istehsalatı 1970-ci illərin ortalarında dayandırıldı.